Gəlin, bir üstənlikləri həll etməyə çalışaq. Gəlin deyək ki, bizim 3-də 1 üstə gəl A bərabərdir 3-də 5 ifadəmiz var. Bu tənliyin cavabı olan A nəyə bərabərdir? Əgər mənim 3-də 1 üstə gəl A ifadəm varsa, 3-də 1 ilə topladıqda 3-də 5 alınması üçün A neçə olmalıdır? Bunu həll etməyin bir neçə yolu var və tənliklər haqqında maraqlı olan da elə onların həlli yollarının çox olmasıdır. Amma gəlin mənə görə ən sadə olan yolla həll edək. Həmişəki kimi, mən bunu etməzdən qabaq siz videonu saxlayıb özünüz cəhd etməlisiniz. Düşünmək istədiyim odur ki, ifadənin sadəcə bir tərəfində A ola bilər. Sol tərəfdə olduğundan gəlin onu solda saxlamağa çalışaq, amma 3-də 1-i çıxaraq. Ən sadə yol tənliyin sol tərəfindən 3-də 1 çıxmaqdır. Mən indi bunu tənliyin hər iki tərəfinə tətbiq etməliyəm. Əgər 3-də 1 üstə gəl A bərabərdir 3-də 5 olarsa və mən tənliyin sadəcə sol tərəfindən 3-də 1 çıxsam, onda onlar artıq bərabər olmayacaq. Onda bu 3-də 1 daha az olacaq. Bu isə dəyişməyəcək. Solda gördüyünüz hissə 3-də 5-dən kiçik olacaq. Tənliyi bərabər saxlamaq üçün solda etdiklərimi sağda da etməliyəm. Mən hər iki tərəfdən 3-də 1 çıxmalıyam. Əgər belə etsəm, onda sol tərəfdə 3-də 1 çıxılsın, 3-də 1 olar. Burada 3-də 1-dən 3-də 1 çıxdım və burada A bərabərdir, 3-də 5 çıxılsın, 3-də 1 qalır. 3-də 5 çıxılsın, 3-də 1 və bu neçəyə bərabər olacaq? Burada məndə 3-də 5 var. Və ondan 3-də 1-i çıxıram. Onda 3-də 4 qalacaq. Mən A bərabərdir 3-də 4 yaza bilərdim. Bunun doğruluğunu yoxlaya bilərsiniz. 3-də 1 üstə gəl, 3-də 4 bərabərdir 3-də 5. Gəlin, başqa bir nümunəyə baxaq. Gəlin, düşünək ki, bizim qaçıq 8 bərabərdir. 11 tam, 10'da 8 tənliyimiz var. Bir daha K'nı tapmaq istəyirəm. Mən sadəcə sol tərəfdə K qalmasını istəyirəm. Mən buradakı çıxmanı, yəni 8-i istəmirəm. Bu 8-dən qurtulmaq üçün gəlin sol tərəfə 8 əlavə edək. Təbii ki, mən bunu sol tərəfdə etsəm, onda sağ tərəfdə də etməliyəm. Sol tərəfdə isə 8 çıxırsınız və 8-i əlavə edirsiniz. Bunlar ixtisar olunacaq və sadəcə K qalacaq. Sağ tərəfdə isə 11 tam 10'da 8 üstə gəl 8. Deməli, 11 üstə gəl 8 bərabərdir 19. Deməli, bu 19 tam 10'da 8 olacaq. Bir daha bunu etdik və siz sualın cavabını yoxlaya bilərsiniz. 19 tam 10'da 8 çıx 8 bərabərdir 11 tam 10'da 8. Gəlin, birini də edək. Deməli, düşünək ki, 13-də 5 bərabərdir, T çıx 13-də 6 formasında tənliyim var. Bu maraqlıdır, çünki indi məçhul sağ tərəfdədir. Gəlin onu burada saxlayaq. Gəlin, indi sağ tərəfdəkiləri çıxarıb T-ni tapmağa çalışaq. Əvvəl etdiyim kimi 13-də 6-nı çıxıramsa, niyə yenə əlavə etməyim? 13-də 6 əlavə edə bilərəm. Mən bunu sadəcə sağda edə bilmərəm, çünki bu halda hər iki tərəf bərabər olmaz. Deməli, bərabərliyi saxlamaq üçün sol tərəfdə də etməliyəm. Nə baş verir? Necə olur? Orada 13-də 5 üstə gəl, 13-də 6 bərabərdir. Deməli, mən 13-də 6-nı çıxırdım, indi isə əlavə edirəm. Deməli, onlar sadəcə 0-a bərabər olacaq. 13-də 6 çıxılsın, 13-də 6 bərabərdir 0. Deməli, T qalır. Deməli, T budur. Əgər 13-də 5 varsa və ona 13-də 6 əlavə edirəmsə, onda 13-də 11 alınacaq. Deməli, bu 13-də 11 bərabər T olacaq. Və ya bunu fərqli formada yaza bilərəm. T bərabərdir 13-də 11.